Ekvatorda yaşayan 74 yaşlı Alba Maruri Granda həkimlərin onun öldüyünü dedikdən bir ay sonra həyata qayıdıb. Bigazın Lenta Roya istinadən verdiyi xəbərə görə, bu barədə yerli El Comercio gazetı yazır. Belə ki, martın 27-sində özünü psixistdən Granda 42 dərəcə qızdırma və təngənəfəsliklə Kuilü şəhərinin xəstəxanasına yerləşdirildikdən sonra komaya düşüb. Elə həmin günün axşamı həkimlər onun öldüyü barədə yaxınlarına xəbər veriblər. Əslində isə həkimlər xəstələrin adlarını qarışıq salıblar və qadın xəstəxanada huşsuz vəziyyətdə qaldığı halda ailəyə Başqa bir insanın cəsədini veriblər. Koronavirusa görə ölkədə fövqəladə hal olduğuna görə, Grandenin qohumları ölünü basdırmaq üçün rejimin aradan qaldırılmasını gözləyərək bir ay nə məlum şəxsin külünü evdə saxlayıblar. Aprelin 24-də qadın komadan ayılaraq adını və bacısının telefon nömrəsini deyib. Hazırda o xəstəxanadan çıxarılacağını gözləyir. Həkimlər səfrlərini etiraf edərək Grande ailəsindən üzr istəyiblər. O həkimlərin nələrdən keçdiyini başa düşürük. O dövrdə ölənlər və yolxanların çox olduğu üçün qarşıqlıq yaranmışdı, diye xəstənin bacısı qızı Laura Murla danışıb. Lakin Grendinin qohumları cənazə xidmətləri və kremsiya xərclərini ödəmək üçün Xəstəxanaya qarşı məhkəmə iddiası qaldırmaq niyyətindədirlər. Onlar təxminən 2000 dollar almağı düşünürlər.